Ölkə üzrə COVID-19-a yoluxma statistikası açıqlanıb. Ən yüksək yoluxma Bakı şəhərinin payına düşür 55.7%. Abşironda yoluxma faizi 14.6%, Aranda 10.4%, Gəncə-Qazaxda 6.6%, Lənkərdə 4%, 4% Şəki-Zaqatala'da 2.7%, Quba-Xaçmazda 2.4%, Dağlıq Şirvanda 1.5%, Yuxarı Qarabağda 1%dir. Ölkədə ən aşağı yoluxma Naxçıvandadır, 0.8%. Bakının rayonlarında ən yüksək yoluxma Binəqədi, ən az Səbail Pralahada qeyd olunub, ekspertlər hesab edir ki, koronavirusla mübarizənin birinci mərhələsində həyata keçirilən tədbirlər yayallarında müsbət dinamikanın əldə olması ilə nəticələnmişdə, son günlər yolxanların sayının artması müşahidə olunur. Bu gözlənən olsa da, koronavirusla mübarizədə xüsusi karantin rejiminin qaydalarına riayət etməyi zərur edir koronavirus infeksiyasının dünya ölkələrində gedişini analiz edərkən həm də ölkəmiz üçün xarakterik spesifik əlamətləri analiz edərkən belə bir fikri e, formalaşdırdı ki, ümumiyyətlə oktyobrun 15-i və noyabrun axırı bizim üçün riskli müddətdir. Çünki bu müddətdə yoluxmaların artma ehtimalı çoxdur. Burada hibrid təhsilin bu işlərlə olduq biz qeyd etdik. Sonra isə e, Ermənistanın Azərbaycana qarşı təcavüzü bizim gözləmədiyimiz bəzi halların meydana çıxmasına səbəb oldu və istər kütləvi tədbirlərin keçirilməsində, istərsə də əhalinin fikrinin, düşüncəsinin daha başqa bir istiqamətə yönəlməsi, koronavirusla mübarizədə önəmli olan qoruyucu vasitələrin Ə, tətbiqində müəyyən bir yumşalmalara gətirib çıxartdı. Sanki insanlar bir qədər artıq koronavirus təhlükəsinə o qədər də diqqət yetirməməyə başladılar. Təhlükənin reallığı və xüsusən də son statistik göstəricilər onu göstərir ki, ə, koronavirus təhlükəsi artıq qapımızdadır. Koronavirusla mübarizə xüsusilə indiki dövrdə ölkəmizin hərbi əməliyyatlar apardığı bu günlərdə əhəmiylidir. Ön cəfpədə düşmərlə mübarizə aparan əskərlərimizin bu dəqiqə səhiyyə işçilərimizə ehtiyacı böyükdür. Belə olan halda tibb qüvvələrimizin yenidən koronavirus mübarizəyə dönməməsi üçün hər kəs öz sosial məsuliyyətini dərk etməli və qaydalara riayət etməlidir. Ekspertlər də qeyd edirlər ki, bu məqamda orduya dəstək və cəfpədə düşmərlə mübarizə aparan hərbiçilərimizin həyatını düşünmək həm də hər kəsin bir vətəndaşlıq borcudur. Həkimlərimizin önəmi və səhiyyə sistemimizin sərbəst olması çox vacib faktordur. Çünki bizim yaralı əsgərlərimizin, bizim cəfə bölgəsində təkcə döyüşlə əlaqədar deyil, ümumiyyətlə sağlamlıqla əlaqədar olan tədbirlərin görülməsində həkimlərin, tibbislərin fədakâr əməyinin rolu böyükdür. O cümlədən xəstəxanaların fəaliyyətinin önəmi çox böyükdür. Burada askeri xəstəxanalardan başqa, həm də mülki xəstəxanaların bu işə qoşulması faktoru var. Ona görə də biz öz addımlarımıza diqqət etməklə, öz sağlamlığımızı qorumaqla, o cümlədən mümkün ola biləcək kütləvi tədbirlərdə minimal iştirak etməklə, ictimai məkanlarda məsafəyə riayət etməklə, gigiyena vasitələrindən, qoruyucu tədbirlərdən geniş istifadə etməklə biz yoluxmanın tempini aşağı sala bilərik. Yaramış Sanitariya Epidemioloji vəziyyətindən çıxış edərək Nazirlər Kabineti ötən gündən bəzi rayonlara giriş-çıxışla bağlı məhdudiyyətlər tətbiq edib. Qərarə əsasən Sabirabad, Quba şəhəri, Sabirabad, Lənkəran rayonunun bəzi kəndlərinə, o cümlədən Mingəçevir şəhərinə, Qəsəfa, Biləsuvar, Xaçmaz, İsmaylı, Qalx, Zaqatala rayonlarına giriş-çıxış dayandırılıb. Ölkənin 6 şəhər və 10 rayonunda həftə sonları ictimai nəqliyyatın hərəkəti dayandırılır.